Amerika Birleşmiş Ştatlarında yeniden etirazlar baş kaldırdı. Polisin 19 yaşlı qaradərli gənci qətlə yetirməsinə qəzəblənən əhali küçələrə töküldü. Hələ polisin öldürdüyü gəncin silahsız olduğunu etiraf etməsi etirazçıların hiddətini daha da artırıb. Güllə yarası ilə xəstəxanaya çatdırılan həmin şəxs çox keçmədən dünyasını dəyişib. İddiaya görə ölən şəxs özü bilərəkdən maşınların altına atdığına görə ondan şikayət daxil olub və mənzilinə polis göndərilib. Yerli sakinlər və fəallar hadisə yerinin yaxınlığında və polis idarəsi qarşısında etiraz aksiyası keçirib. Mən bir qara dərli olaraq çox qəzəbliyəm, əsəbiyəm. Həmişə demişik ki, bizə qarşı irqi ayrı-seçkilik və ədalətsizlik hələ də var. Birazdan bizim şəhərdə də Ferguson hadisələri təkrarlana bilər. Bizdəki vəziyyət Ferguson-dakından qat-qat pisdir. Bu problem bütün ölkədə var və həll edilməlidir. Qətlə yetirilən gəncin anası da onun günahsız olduğunu düşünür. Oğlum heç vaxt zorakılıq törədən şəxs olmayıb və onun bu cür zorakılıqla öldürülməsi məni mənəvi olaraq məhv edir. Yerli polis rəisi Makkovala görə polis sabiti çağırış üzrə mənzildə axtarış keçirərkən gənc polisin üzərinə hücum edib və tərəflər arasında qarşı durma yaranıb. Etiraf edim ki, o silahsız idi və bu fakt müstəntiqlərin işini biraz çətinləşdirir. İctimaiyyət təmkinli olmalıdır və səbirlə nəticəni gözləməlidir. Ola bilər ki, hadisə yerində başqa şəxslər də olub və polis güc tətbiq etməli olub. Koval zabitin özünü müdafiə məqsədi ilə atəş açdığını desə də, bu etirazçıları sakitləşdirməyib. Etirazçılar car çəkərək polisə etibar etmədiklərini bildiriblər. Nə ədalət var, nə də ki, sülh yazılı plakatları əllərində tutan etirazçılar, qara dərli vətəndaşların da həyatı qiymətlidir şüarlarını səsləndiriblər. Fəallardan biri xəbərdarlıq edib ki, bu irqçilik məsələlərinin qarşısı alınmazsa, Ferguson hadisələri təkrarlana bilər.